Həkimlər sağalmaz yaralarla məşğul olmağı məsləhət görmürlər. Odur ki, hər cür anlayışdan çoxdan məhrum olmuş, öz ölümcül xəstəliyini duymayan, amma onu biruzə verən xalqıma məsləhətlər verərkən, bəzən özümü səfəh yerində hiss edirəm. Hər şeydən öncə anlamalıyıq ki, təbiətin bizə aşıladığı nəsihətlərlə yaşamış olsaydıq, yalnız valideynlərimizə itaat edər, öz ağlımıza tabi olar və heç kimin köləsinə çevrilməzdik. Ata və anaya ehtiramın təbiətən vacib olduğunu hamı qəbul edir. Hər kəs özlüyündə və ya özü üçün. Ağıl haqqı İndiyse onu deyebilirim ki, ruhun təbii xassəsidir və əgər insan onu öz mənliyində qoruyub saxlayabilirsə, onun yüksəlişindən fəzilət doğulur. Heç şübhəsiz və açıq aşkar olan bir şey də var. Hər kəsi bənzər qəbildə yaratmaqda təbiətin məqsədi yəqin odur ki, insanlar bir-birini özlərinə arxa bilsinlər. Təbiətin bəzi insanları cismən və ya ruhən üstün yaratmasına gəlincə, inanmıram ki, bunu bizim aramıza düşmənçilik toxumu səpməyi, yaxud güclü və ağıllıların meşə quldurları kimi zəiflərə hücum çəkməsini istədiyindən etmişdir. Əksinə, mən hesab edirəm, təbiət bəzilərini başqalarından üstün qabiliyyətdə yaratmaqla onların zəiflərə əl tutacağını və bununla da insanlar arasında qardaşlığın bərqərar olacağını istəmişdir. Və əgər xeyirxah ana təbiət bizlərə eyni qəbil xarici görkəm verməklə hər kəsin özünü başqasının şəxsində görməsini və tanımasını istəmişdirsə, əgər o bizlərə nitq qüdrəti verməklə istəmişsə ki, biz düşüncələrlə mübadilə edərək bir-birimizi daha yaxından tanıyaq, bir-birimizə daha yaxın olaq, əgər o bütün gücünü bizi cəmiyyət olaraq sıx birləşdirməyə, ünsiyyət yolu ilə möhkəm düyünləməyə çalışmışdırsa, onda heç şübhə yox ki, biz bir-birimizə arxa olmalıyıq və heç kim düşünməməli ki, təbiət birilərinə köləliyi, digərlərinə ağalığı təyin etmişdir. Azadlığın təbii nemət olduğunu müzakirə etməyə ehtiyac belə yoxdur. Köləliyə düçar olan insan onun doğurduğu istirabları hiss etməyə bilməz. Kölə durumuna düşmək, kölə kimi alçaldılmaq azad insan üçün dözülməzliyin son həddi olmalı. Azadlıq təbiidir və hər kəsə anadan gəlmə olaraq nəinki azadlıq haqqı, ha belə onu qorumaq öhdəliyi verilmişdir. Bütün bunlara dair hər hansı şübhə varsa, yaxud bu nemətin dəyərini dərk etməyəcək qədər nadanıqsa, yabanı heyvanlara nəzər etmək yetər. Heyvanların bizim kimi dili olsaydı, yaşasın azadlıq deyən hayqırlarını eşidərdik. Onların bir çoxu məhz azadlıqdan məhrum olduğu üçün tələf olurlar. İstər böyük, istərsə balaca bir heyvanı ovlayanda onlar bütün gücləri ilə dişlə, caynaqla, buynuzla müqavimət göstərir. Bununla əyan edirlər ki, çox qiymətli bir şeyi itirmək üzrədirlər. Onu itirmək istəmirlər. Əsirliyə düşüncə onların davranışından özlərini nə qədər bədbəxt hiss etmələri açıq-aşkar görünür və bundan sonrakı həyatlarını köləliyə boyun əyməklə deyil, itkinin xiffətini çəkərək başa vururlar. Biz dayçaları doğulduğu ilk günlərdən itaətə alışdırırıq. Amma onu nə qədər əzizləsək də, böyüyüb xidmət etmək çağına yetişdikdə, başına keçirilən yüyəni gəmirməyə başlayır. Dartınıb əldən çıxmaq istəyir. Bununla bir növ göstərir ki, itaətə ram olmaq niyyəti yoxdur. Xidmət edəcək olsa da, bunu öz xoşu ilə deyil, çarəsizlik uzbatından edəcəkdir. Bir sözlə, hissiyatı olan, itaətin yamanlığını duyan bütün canlılar azadlığa can atırlar. İnsandan aşağı pillələrdə dayanmış heyvanları itaətə xoşluqla alışdırmaq mümkün deyilkən, çox qəribədir. Təbiətin yaratdıqlarının ən uca pilləsində dayanan, azad yaşamaq üçün doğulmuş insan nədən öz təbiətinə bu qədər arxa çevirir, azadlıq ehtirasını, onu geri alma qarşısını nədən itirir? Çox maraqlıdır. Azadlığını itirən xalq qısa zaman keçincə, azadlıqdan elə yadırğayır. Onu geri alma uğrunda savaşmağa bir yana, itirilmiş azadlığı heç yadına da salmır. Elə həvəslə itaət edirlər, sanki itirdikləri azadlıq yox, köləlik idi. Doğrudur, əvvəlcə insanlar məğlub və məcbur edilirlər. Amma onların azadlığı heç vaxt görməmiş və nə olduğunu bilməyən yeni nəsilləri öz sələflərinin məcburən etdiyi xidməti heç bir təəssüf çəkmədən könüllü yerinə yetirirlər. Köylə ailəsində dünyaya gəlib tərbiyə olunan və bu yüzdən göz açdığı şəraiti təbii qəbul edən insanlar həyatın bu tərzi ilə razılaşır, malik olduqları cüzi haqq və nemətlərdən əlavə nəyəsə nail olmağı ağıllarını belə gətirmirlər. Axı insanoğlu nə qədər israfçı və etinasız olsa da, öz vəziyyətinə bir nəzər salmalıdır ki, görsün bütün haqlarından istifadə edirmi, onun və ya onun sələfinin əlindən nəyisə alıblar bəlkə? Bəli, vərdişin insan üzərində böyük hakimiyyəti var və çox güman insanı köləliyə alışdırmaq, ona köləliyin acı zəhərini xoşhallıqla içməyi öyrətmək qüdrəti bu hakimiyyətin zirvəsidir. İnsan üçün azad olmaq və bunu arzu etmək təbiidir. Bununla belə, onun xisləti elədir ki, çox şeyə vərdiş etməyi bacarır. Belə nəticə çıxır, insan üçün onun vərdiş edə bildiyi hər şey təbiidir. Deməli, könüllü köləliyin başda duran səbəbi vərdişdir. Həmin vərdişçi atlar əvvələn yüyəni gəmirməyə, sonradan onunla oynayıb əylənməyə vadir edir. Əvvələn qoşqu yəhərindən dartınıb qurtulmağa çalışır, sonralar yəhər altında fəxrlə nazlanırlar.
İnsanlar söyləyir ki, onlar həmişə təbəi olmuşlar. Dədə-babadan belədirlər. İtaətə boyun əyməyin vacibliyini düşünür, yaxud özlərini buna inanmağa sövq edirlər. Ta qədimlə bu yolda gəlmişik deyib, tiranın zülmünə haqq qazandırırlar. Amma çoxluqca itaətkar olanla da yanaşı, mərd insanlar da var ki, kölə tərzini qəbul etməyib, ondan qurtulmağa çalışır və heç vaxt itaətə vərdiş etmirlər. Belə insanlar, Wallace kimi qəhrəmanların timsalında, dənizlər və ormanlar üzərində öz ocağının tüstüsünü görməyi arzu edir. Əzadların təbii haqlarını yaddan çıxarmırlar. Aydın dərrakəyə və itaqla malik olmaqla onlar, qaba kütlələr kimi ayaqları altında olanlar da kifayətlənmir. Çiyinləri üzərində baş gəzdirdiyinin fərqinə varırlar. Bunlar o insanlardır ki, azadlıq dünyanı əbədilik tərk etsə belə, insanlar üçün həmişəlik itirilsə belə, onu həmişə öz ruhlarında hiss edəcək, onu həmişə sevəcəklər. Çünki köləliyin istənilən forması onların gözündə yalnız nifrətə layiqdir.